Herkese bir daha salam. Bugün bizim eləyəcəyimiz maraqlı bir test nümunəsidir deyək. Elə bir funksiya yazmağa çalışırıq ki, input daxil olanda onun integer ya da float'a çevirib çevirə bilməyəcəyini yoxlasın. Təbii olaraq type ilə yoxlaya bilərik, amma kitabda o yoxdur. Ona görə yəni özümüz yazmalıyıq bu funksiyanı. Gəlin sıfırdan başlayaq. Dərslərin sizə faydası varsa bu arada like etməyi, abunə olmağı, şərh yazmağı unutmayın. Və Telegram qrupumuza qatılsanız, öz suallarınızı bizə birbaşa yollaya bilərsiniz. Orada səsli kömək ola bilər sizə, yazılı kömək olacaq, yəni vərəqin üstünə yazıb ata bilirik. Və həmçinin PDF kitablar qrupu ilə birgə, Allah qoysa gəlin həftə yavaş-yavaş yenidən başlayıram. Mənim konspektlərim də qrupda paylaşılacaq, onlardan da yararlana bilərsiniz. Yəni, maraqlı olacaq. Deməli, bizdə nə lazımdır? Bir məntiqimizi işlədək. Yəni, nömrə də buradadır. Kimsə dərslərlə bağlı sual olsa, əlaqə saxlamaq istəsə, WhatsApp-da ya da zənglə əlaqə saxlaya bilər. Deməli, bizə fikirləşək ki, 714 verilib, düzdür. Bu, birbaşa integerə çevrilə bilirmi? Gəlin, buna baxaq bir. Bizə nə var? Deyək ki, A bərabərdir. Dırnağın içərisində olacaq da. Çünki inputda verdiyimiz hər şey bizdə nədə girir? Stringdə girir. 712 olsun, lap 714 deyək burada yazdığımızda yenə çıxsın. Bizdə print int a deyək. Mən bunu eləyə bilərəmmi? Təbii ki, eləyə bilərəm. Və burada indi hətta belə virgüllə qoyaq. İkisinin arasında yazıda bir fərq yoxdur. Hiss eləyirsinizmi? Yaxşı, mən buna bir nöqtə qoysam nə olacaq? Artıq xəta gəldi. Deməli, bu integerə çevrilə bilir. Yəni, bu birbaşa analizdən görürsünüz ki, integerə çevrilə bilir. Amma 714 nöqtə, bir dəqiqə düz qoydum da nöqtəni. Yoxsa nöqtəni hara qoymuşdum mən? Yox, burada deyil də məndə nöqtə. 714 nöqtə məndə integerə çevrilə bilmir. Və son nəyə çevrilə bilər? Gəlin, biraz da maraqlı bir test eləyək. Deməli, bura float yazaq. Çevrildi. Deməli, bu float'a çevrilə bilirmiş, düzdürmü? Float'la bağlı bir şey deyim. Kimlərsə buna kəsr ədəddi deyir, düzgün deyil. Yəni, düzgün olmayan kəsr sözü var ki, yəni gördüyünüz kimi ən azından bu ədədin özü kəsr ədəd deyil. Yəni, 5 rəqəmini kimsə belə də yaza bilər, yəni fərq eləmir. İstənilən ədəd kəsr kimi yazıla bilər, kəsrdə, amma bu düzgün kəsrlər deyil. Onun üçün mən 30 bölünmüş 3-də yaza bilərəm. 20 bölünmüş 2 də yaza bilərəm. Bu kəsr demək deyil, bu düzgün olmayan kəsrlərdir. Sürəti məxrəcindən böyük kəsrlərdir bunlar. Və buna tam olaraq qarışıq ədəddə demək olmaz, amma qarışıq ədəd demək daha düzgündür. Çünki daha çox vəziyyətlərdə qarışıq ədəddir, nəinki kəsr ədəddir bu. Bu qarışıq ədəddir. Amma sırf nöqtədən sağı sıfır qalan hissələrdə qarışıq deyil, tam ədəddir. Artıq tam ədəddir. Bu tamdır. Amma məsələn, belə olanda bu artıq nədir? Qarışıqdır. Qarışıq. Tam hissəsi və kəsr hissəsi son ədədə qarışıq ədəd deyilir. İndi burada nə oldu? Buna həqiqət ədəd deyəndə, niyə görə buna qarışıq ədəd mən demədim? Çünki mən bunu qarışıq ədədlərin içərisində salanda, deməli, belə çıxır ki, bu qarışıq ədəddir, tamam. Amma buradan kənarda qalan şey qarışıq ədəd ola bilməz. Biz bunu təyin eləmişik qarışıq ədədləri və ad vermişik. Və buna birbaşa həqiqi ədəd demək də düzgün deyil. Heç düzgün deyil. Çünki siz buna həqiqi ədəd deyirsinizsə, buradan kənardakilər həqiqi ola bilməz. Həqiqi ədədləri yazmaq üçün istifadə olunan tiplərdən biridir. Düzdür, amma integer də həqiqi ədəd yazmaq üçün istifadə olunur axı. Və siz 5.0 ilə 5-in eyni şey olduğunu deyə bilməzsiniz. Fərqli-fərqli xüsusiyyətlər daşıyır bunu. Bu ikisi arasında fərqli xüsusiyyətlər var. Ola bilər biri o birinə dəyər olaraq bərabərdir. Amma biri o birinin yerində işlənə bilirmi? İşlənə bilmir. Müəyyən yerlərdə hesab əməliyyatlarında işlənilir. Yəni, hesabi olaraq götürsəniz problem yoxdur. Amma sırf tip olaraq eyni tip deyil. Deməli, yaxşı, float həqiqə dədirsə, onun içində aid olmayan, həqiqə olmayan deməkdir. Yəni, kompleksdir. İndi biz 5-ə kompleks edədmi deyək? Heç düzgün yanaşma deyil ki, ona həqiqət ədəd deyil. Həqiqət ədədlərin yazılmaq üçün istifadə olan tiplərdən biridir demək daha doğrudur. Və float-un özündə, yəni bu üzən nöqtə deməkdir, floating point gedir. Float-a Azərbaycan dilində sürüşən nöqtələr olaraq tərcüm olmuş bir nəzəriyyə var. Yəni o cür floating point internetdə də öz uzaqda baxa bilərsiniz buna. Deməli, bir nöqtəsi olan ədəd demək daha düzgündür. Yəni siz ikinci nöqtə qoysanız float-a çevrilməyəcək.
İkinci nöqtəni qoysaz, bu da artıq nədir? Xəta verir. Amma bir nöqtəni hara qoymağınızdan asılı olmayan problem çıxmır. Yəni burada nöqtəni qoysaz, hansı tərəfi boşdursa həmin yer birbaşa sıfır əlavə edir çünki. Və yaxın nöqtə buradaydı, yəni sonda. Birbaşa nöqtədən sonra bir sıfır əlavə elədi. Sonsuz sayda sıfırlar var. Sağa da, sola da. Yəni nöqtədən sağda da sonsuz sıfırlar var. Rəqəmin bitdiyi yerdən sonradan söhbət. Rəqəm yox, ədədin özü istəyirəm. Bitdiyi yerdən sonradan deyirəm ki, sonsuz sıfırlar var. Sağına da, soluna da. Amma biz bunu normalda qeyd eləmirik də. Və əgər ki nöqtənin bir hissəsi təmiz boş qalıbsa, o sıfırlardan sadəcə birini göstərir. Float. Kim çatdı? Float da yəni belədir. Məntiqi başa düşdü. Deməli, indi biz burada nə etməliyik? Oxşar bir nüans var əslində. Bizim eləyə biləcəyimiz bir şey var ki, nə cür ola bilər ki, məsələn də, bunun içərisində bir A yazılsa, bu yenə xəta verəcək. Mən bunu nə cür eləyə bilərəm? Gəlin bir təyin edici funksiya yazmağa çalışaq. Bunu bir input götürək, təbii olaraq. Input. Və bu inputa bir ad verək. Inputa deyək ki, yoxlamaq istədiyiniz yoxlanılacaq verilən, hər şey veriləndi bildiyimiz kimi də, bir verilən yazırıq. Və def veririk, təyin yazıram bura. Təyin A. A-nı təyin eləyəcəyik də biz. Düzdür. Integer deyə yox. Və burada mən çap eləyəcəm təyin A-nı. Çünki birinci A-nı çağırmalıyam da. Düzdür mü? A-nı çağırıram. A-nı çağırmamışdan qabaq gəlin belirik. Bir əlifba götürək ki, nələr yoxlanılacaq, hansı simvollar yoxlanılacaq. Burada mən belirləyirəm ki, A-nı yoxlamaq üçün B deyə bir list açıram və bu listin birinci elementinə nöqtə qoyuram. Çünki float-un nöqtəsi var. Sonra for i in range verirəm. Bu maraqlıdır ki, 0-dan 10-a qədər bütün rəqəmləri buraya əlavə eləsək, 10-a qədər 9 olur avtomatik. Və append bizdə olacaq i. Amma hansı i? Bizdə range-dən çıxan nəticələrin hamısı integer kimi çıxır. Amma bu yazının içərisindəki bütün elementlər simvol olaraq bizdə stringdir. Biz onları yoxlamaq istəyiriksə integerdən stringi yoxlaya bilməyəcəyik. Deməli, biz özümüz də bunu nə tipdə verməliyik? Deməli, bunun özünü string olaraq verməliyik biz ki, stringdə dəyəri orada daxil etsin. Bir dəqiqə, burada bizdə problem çıxdı. Bəli. Deməli, dəyəri string olaraq daxil eləsin. Hələ ki, elə belə return B yazaq ki, sadəcə çapa return-in getdiyin görə, burada nə yazmamızın biraz asılılığı yoxdur. Deməli, belə bir əlifba var artıq bizdə. Bunu kopyalayıb birbaşa da qoyub da eləyə bilərsiniz. Elə də bir şey dəyişməyir. Bu for dövrünə ehtiyac yoxdur yəni, həmin nöqtə üçün. İndi belə bir şey var bizdə. Bir şey integer edir mi? Yəni, onu yoxlamağa çalışaq. Bu bizdə, gəlin bu... Bir iki dənə şərh qoyaq bura. Birinci bunun adı olsun. Əlifba. Əlifbamız hazırdır. İndi integer yoxlamağa çalışaq. Inti yoxlamağa çalışaq ki, biz də inti nə cür yoxlayacaq. Deməli, integer isə, burada belə bir şey olmalıdır da. Əvvəlcə gəlin count eləyik. Çünki içərisindəki elementlər sayacaq da biz. Düzdür. For i in b. Niyə? Məndə buradakilərin hər birini bir-bir götürsün və orada yoxlasın. Düzdür. Və burada neyəcək bizdə? Hər hansı bir bundan əvvəl, yəni buralardan əvvəl, əlifbadan əvvəl. Gəlin, belə bir dəyər daxil eləyək. Oradakı buna da C bərabərdir sıfırdan başladaq. Çünki mən indi istəyirəm ki, mətni saysın və rəqəmini çıxardım. Rəqəm ümumi özü ilə, yəni bu əlifbadakilərdən ibarətdirsə, bütün o cəm. Deməli, uzunluq eynidir də, başqa simvol işləmiyib. Deməli, mənə lazım olan da o. Fikrim çatır. Deməli, belə başa salım da sizə. Birinci, buradan ardıcıl gəlir, nöqtəni yoxlayır. Gör, içində nöqtə yoxdur. Sonra biri, sıfırı yoxlayacaq, sıfır yoxdur. Biri yoxlayacaq, gör, bir dənə bir var, üstünə bir gəldi. Gəldi, burada, məsələn, hamısı sıfır-sıfır gəldi, dördü yoxlayacaq, yeddini yoxlayacaq. Üçdür. Və bunun ümumi uzunluğu da üçdür. Avtomatik nə olacaq məndə? Biləcək ki, bu integerdir. Yazının uzunluğu bu əlifbanın uzunluğu ilə birdir. Amma orada deyəndə bir dənə də yeri yoxlayacaq ki, bizdə nöqtə sayı birdir ya yox, onu da yoxlayacaq. Orada da bir dənə diqqət yetirərik. Deməli, məndə nə olacaq? C bərabərdir. C-nin üstünə gəlməliyəm mən. Məndə aydır da, düzdür. A-nın içərisində count verməliyəm. Və bu count-un içərisində count-u nədən verməlidir?
Beynin ininci değerinden götürməlidir ki, yəni birincinin, ikincinin, üçüncünün, dördüncünün yoxlayır. Və mən burada sıfırı saymaq üçün xüsusi bir tane də dəyər qıraqda qoyuram ki, C bərabər C-yə ehtiyac yoxdur bu arada. A count sıfırıncı dəyəri yoxlasın. Yəni nöqtələri saysın. Demək, integer tapmağa çalışıram burada. Düzdür. İndi integer tapanda məndə nə baş verməlidir? Birincisi if D mütləq surətdə sıfır olmalıdır. Nöqtə olmamalıdır onun içərisində. Əgər elədirsə və burada bir dənə də and qoymalıyam. And. And nədir məndə? C eyniliklə A'nın öz uzunluğuna bərabərdirsə. Burada print nə olacaq? Print yoxlanılacaq ədəd nəyə çevrilə bilər? Integer çevrilə bilər. Int tipinə çevrilə bilər. Xətasız çevrilməlidir burada. Düzdür. İyi, gəlin yoxlayaq. 1, 2, 3 yazdım. 16-cı sətirdə 12-də xəta var məndə. 16 buradadır. Bəs 12 adadır, buradadır. Count düzdə bu ini götürür. Count B, yəni B-i yazmağa ehtiyac yoxdur. Axı birbaşa i yazmalıyam mən bura. Count B-i. Aha, indi düzəlməlidir. İni tipinə çevrilə bilər. No. Səbəb nə idi orada bayaqki problem? Çünki mən buradakı range-lə biraz qarışdırmışam ki, inin dəyərini götürür. Burada. Ama burada olan da birbaşa bu say kimi girir ora. Burada birbaşa elementleri götürdü. Bizde var idi. Məsələn orada sıfır var idi bizde. Elementin özünü birbaşa götürür de o şekilde yazılmamalıydı. Bu düzlüğünde. Biz başa düşdük ki integer çıxarda bildik. Əla. Sonra. İndi biz integer çıxartdıq. Bəs indi float'u necə çıxardacaq? Float'u yazaq. Float. Birincisi. Birincisi. Yəni bu dövrü hətta qırağa çıxarda bilərik biz. Buradan çıxardaq. Integerə və float'a aidiyyat olmayan bir şeydir bu. Bu ümumidir. Bu ümumidir. Bir dəqiqə. Bu düzdür. Bu içərisində for. Bu ümumidir bizim çünki. Hər hansı dəyər üçün. Yəni C kəmiyyəti var bizdə. Ümumi yoxlanışdır burada. Əlif bası var. Gəlin bunda adını qoyaq. Ümumi yoxlanış. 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 Deməli, dəyərləri buradan götürürük biz. Bunları tapdıq, düzdür. Əlif banı təyin elədik. Sonra yoxladıq ki, bizdə nə qədər simvol var. O simvollardan sonra bunu tapdıq. Float da indi vəziyyət necədir? Əgər ki, bizdə indi vəziyyət belədir ki, sıfıra bərabər idisə, düzdür. Deməli, məndə floatsa bir dənə nöqtə olmalıdır. D mütləq surətdə birə bərabər olmalıdır. Mütləq surətdə birə bərabər olmalıdır. Və məndə C eyniliklə len A'ya bərabər olmalıdır. Len A'ya bərabər olmalıdır. Çünki yenə də bu, burada baxın da bunun öz uzunluğu əlifbadan çıxan uzunluğu ilə eyni olmalıdır. Fikrim çatdı. Onda məndə nə olmalıdır? Print gerisini buradan götürək. Float tipinə çevrilə bilər olacaq burada. Float tipinə çevrilə bilər. Gəlin bunu yazaq. 1 nöqtə float tipinə çevrilə bilər. Düzdür. Bu şəkildə eləmək olar. Float tipinə çevrilə bilər, int tipinə çevrilə bilər. Gəlin burada bunları belə yazmaqdansa y deyə bir dəyişən götürürəm bunu. Bu şəkildə verirəm və y deyə bir dəyişən götürürəm. Yenə bu şəkildə verirəm bunu. Dəyişən adı əslən ona çox xüsusi olmalıdır. Amma return-ə göndərəcəm deyə return y. O qədər də fərq eləm. İndi bunların heç biri deyilsə məndə nə baş verməlidir? Heç birinə çevrilə bilmirsə. Heç birinə çevrilə bilmirsə, heç birinə çevrilə bilmirsə. Ümumi olaraq buradan da götürmək olardı ki, elif-lə götürmək olardı bunları artıq. Nə cür? Yəni, buna uyğun idi mi? Yox, onda gəlsin, bunu yoxlasın. Elif, düzdür mü? Buna uyğun idi mi? Yox, onda nəyi yoxlayacaq bizdə? Else-ni yoxlayacaq. Hamısını düşmüşük də biz. Else, ye. Int və float tiplərinə çevrilə bilməz. Int və float tiplərinə çevrilə bilməz. Bilməz.
Ama bu kadar sade bir kod dersine kalanda, deməli biz de define elədiyi təyin eləyəcəyindir. Gəlin 1, 2, 3 veri bizdə integerdir, int tipinə çevrilə bilər. Gəlin bunu götürək indi. Nöqtə float tipinə çevrilə bilər. İndi 2 nöqtə qoyaq. İnt və float tiplərinə çevrilə bilməz. Bunu və ya eləyək hətta məncə və ya ikisindən birinə çevrilə bilmir. Düzdür. Tiplərinə və, int və float tiplərinə və ya float tiplərinə çevrilə bilməz. 0.2 yazsaq, bu da float tipinə çevrilir. Məsələn, sadəcə olaraq A belə bir şey yazsaq, tiplərinə çevrilə bilməz. Bu qədər, məncə maraqlıydı bu. Bunun alqoritmi yazmaq həddən artıq qarışıqdır məktəb səviyyəsindən çıxmadan. Çünki məktəb kitabını özünüz baxsaz, S-in hətta bölünməsini və s. bu şəkildə bölünmə verməyiblər də. Məsələn, P bərabərdir. A üstə gəlinmiş, B üstə gəlinmiş, S bölünmüş 2 yazıblar da yarım perimetrdə Herondas üstü üçün. Dərindən gedəndə deməli bu tipdə işləmək lazımdır. Biz kitabdan çıxmamalıyıq, düzdürmü? Orada göstərilən əlavə ədəbiyyata da mən baxacağım ki, yəni alqoritm hara qədər biz dərinliyini keçməliyik, hara qədər biz dərinliyinə gəlib çıxmalıyıq. Ümumilikdə Python-da breakdir və s. bunları işlətmək qəti şəkildə olmaz imtahanda, xüsusən breakdir, continue-dur, çünki proqramda yoxdur. Siz onu işlətdiyiniz anda ən azı yarı bal alacaqsınız kod düzdürsə. Nə vaxt siz tam bal ala bilirsiniz? Sizin kodunuz verilən proqram əsasındadır və tam işləyir. Siz də break continue-nu yazanda onlara hesablanmış yazıldığına görə nə vaxt siz yarı bal alırsınız ən azından? Həmin o break continue çıxsa, yenə də hələ də düzsə, sizdə kod verilən tapşırıq icra olunursa, yarı bal almalısınız da. Deməli, belə çıxır ki, siz o continue hesablayıb eləmişsinizsə, 90% o çıxandan sonra sizin cavabı səhv qalacaq və nəticədə yarı bal belə verilməz. Mən şəxsən yarı bal da verməzdim ona. Niyə? Çünki diqqətli olmaq lazımdır. Bu əziyyəti çəkirsə, çalışın bir dəfəlik çəkin də. Özünüz də gedib internetdə lazımsız videolara baxmayın, lazımsız kitablar oxumayın. Çünki o verilənlər, o yığılır sizin beyninizdə və sizə artıq fərqləndirə bilmirsiniz ki, hansı sizə lazımdır, hansı sizə lazım deyil. Gedib onu işlədirsiniz və bununla da problem yaradırsınız özünüzə. Şuurlu şəkildə işlədim. Əminsinizsə ki, artıq mən bunu bilirəm və fərqləndirə bilirəm ki, hara qədər mənim məktəb proqramımda var və mən bunu işlətməliyəm və haradan sonranı şəxsi inkişafım üçün işlədirəm. Bu qədər. Gələn videolarda görüşənə dək sağlıcaqla qalın.